Füzuli şəhəri işğaldan azad edildikdən sonra Ermənistan Silahlı Qüvvələrinin Füzuli rayonundakı sonuncu dayaq möqtəsi gördüyümüz bu Məngələn Ata Dağının ətəyidir. Məğlubiyyətin bir addımlığında olan düşmən yüksəklikdəki mövqələrindən bölmələrimizi atışa tuturdu. Amma müqavimət o qədər də uzun çəkmir. Artilleriyamız onların atış mövqələrini susturur. Bununla da düşməni zərəsləşdirmək üçün zəruri şərait yaranır. Daha sonra isə... Reliefin çətinliyini nəzərə alaraq bu ərazilərdə gedən döyüşlərdə Azərbaycan ordusunun bölmələri tərəfindən yüngül atıcı silahlar istifadə edilirdi. Lakin Ermənistan ordusu əlində olan hər bir üsuldan istifadə edərək bizim ordumuzun irəliləyişini saxlamağa çalışırdı. Düşmən müharibə zamanı bütün hilələrə, bütün silkinliklərə əl atmaqdan çəkinmirdi. Onların silahlanmasında, hətta bütün dünya ordularında istifadəsi qadağan olunmuş kütləvi qırğın silahları var ki, onların bir çoxundan erməni ordusu bizə qarşı istifadə etdi. Amma bütün bunlar əbəs idi. İşğalçılara heç nə kömək etmədi. Düşmənin harca bir bölüyə yaxın şəxsi heyəti bura sığınmışdı. Biz onun da demək olar ki 70%-ni burada məhv elədi, yerdə qalan 30%-i qaçmaq məcburiyyətində qaldılar. Bu çox mühüm əməliyyat idi. Strateji əhəmiyyətə malik Məngələn Ata yüksəkliyinin düşməndən azad edilməsi ilə bölmələrimiz Xocavənd rayonunu aparan aşağı Veysəlli, yuxarı Veysəlli yoluna nəzarət etməyə başladı. Beləliklə, işğal altında qalan digər torpaqların azad edilməsi üçün plazlar əldə olundu. Orxan Qayıbov, Elçin Tağıyev, ASTV Xəbər.